Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyan 2-ci Qarabağ müharibəsindən sonra məğlubiyyətlə faktiki barışmışdı. Qarabağdan imtina etməyə hazır idi. Ancaq son aylarda İranın Azərbaycana qarşı artan təxribatları, Rusiyanın Qarabağ separatçılarını silahlandırması və bəzi qərb mərkəzlərindən, o cümlədən Parisdən aldığı dəstək sayəsində Paşinyan cəsarətləndi və onun Qarabağsız sülh sazişinə marağı azaldı. Milli Aza istinadən oxu24.com xəbər verir ki, bu sözləri politoloq Elxan Şahinoğlu ordumuzun ötən gün qanunsuz silah daşınan torpaq yollarını nəzarətə götürməsi haqda qeyd edib. O bildirib ki, Azərbaycan ordusunun bölgənin yollarını və yüksəkliklərini nəzarətə götürməsi əməliyyatlarının sayının çoxalması Qarabağ separatçılarının fəaliyyət imkanlarını daraltmağa yönəlib. Bu, Paşinyanı əvvəlki mövqeyinə qaytarmalıdır. Bu arada İrandan yeni təxribatlara hazır olmalıyıq. Azərbaycan ordusunun Qarabağda mövqeylərinin möhkəmlənməsi və Rusiyanın nə də İranın maraqlarına cavab verir. Rusiya Azərbaycanı sözdə də olsa tərəfdaş adlandırdığına görə qırmızı cizgiləri tam aşmamağa çalışır. İranın isə Azərbaycanla münasibətlərdə belə dərdi yoxdur. Bütün qırmızı cizgiləri aşıb, Rusiya Azərbaycana qarşı İranın əli ilə hərəkət edir.